Artıq azad ərazilərdə təsərrüfat işləri də öz axarında gedir. Bu il Kəlbəcər yaylaqlarına 20 mindən artıq arı ailəsinin köçürülməsi planlaşdırılır. Bunun üçün Kəlbəcər rayonu üzrə 500-dən çox fermerin 28 mindən çox arı ailəsi elektron kənd təsərrüfatı informasiya sistemində qeydiyyatdan keçib. Arıçılıq təsərrüfatlarının bir hissəsi bugün Göygöl rayonundan yola salınıb. Köç prosesini əməkdaşımız Xaliq Qurbanlı da izləyib. Arı ailələrini Kəlbəcərə köçürən arıçılar elektron kənd təsərrüfatı informasiya sistemində qeydiyyatdan keçməkdən əlavə həm də anamanın təlimlərində iştirak ediblər. Onlar təlimlər zamanı azad olunan ərazilərdə xüsusi davranış qaydalarını öyrəniblər. İlk mərhələdə arıçılardan 13-ü arıçı təsərrüfatı ilə yola salınıb. Çox şükür ki, biz Kəlbəcərə gedirik. Bu il arı ailələrinin sayını da çox artmışıq. 200-dən çox arı ailəsi ilə Kəlbəcərə getməyə qərar gəlmişik. Mən bu gün Kəlbəcərə köçən bütün təsərrüfatlara, o cümlədən arıçılara uğurlar arzu edirəm, onlara bol məhsul arzu edirəm. Uğurlardan danışmışkən qeyd edək ki, Kəlbəcərli arıçılar və qoyunçular ötən il uzun fəsildən sonra ilk dəfə yayı öz rayonlarının yaylaqlarında keçirdilər. Pilot layihənin nəticələri gözləndiyindən də yaxşı oldu. Bu ilki köç də həmin uğura əsaslanır. Onlar ilə ərzində 3 dəfə bal süzmə apardılar. Orta məhsuldarlıq 50 kilogram olmuşdur. Digər qoyunçuluq təsərrüfatlarımız var ki, pilot layihə kimi onlar təsərrüfatlarını aparmışlar. İlin sonunda apardığımız qiymətləndirmə nəticəsində məlum olmuşdur ki, hər 100 ana qoyundan 115-120 bala alınıbdır. Bu da deməkdir ki, orta hesabla 40-50 heyvanda cüt bala vermə, ikiz bala vermə olmuşdur. Onda qeyd edək ki, ötən il Kəlbəcər və Laçın yaylaqlarında 4500-dən artıq arı ailəsi köçürülmüşdü. Bu ilsə təkcə Kəlbəcərə 20 mindən çox arı ailəsinin köçürülməsi planlaşdırılır. Keçən il həm balın keyfiyyəti, həm kəmiyyəti bizi çox qane elədi və bu ildə köklənmiş ki, daha çox məhsul istehsal eləyək, qarşımıza qoyan belə bir vəzifə var. Azərbaycan balını, Qarabağ balını ixraca yönəltmək. Və bu il inşallah qablajmaya keçəcək. Təsərrüfatların yaylaqlara köçürülməsi prosesi digər dövlət qurumları ilə koordinasiya edilir və xüsusi reqlament əsasında həyata keçirilir. Reqlamentə əsasən, ən azı 40 arı ailəsinə sahib olan və qeydiyyatdan keçib subsidiya alan Kəlbəcərli fermerlər köç üçün müraciət edə bilərlər. Bu prosesdən başa çatdıqdan sonra Kənd Təsərrüfatı Nazirliyinin xətti ilə Kəlbəcərdə, eləcə də Laçın rayonları ərazilərimizə qoyunçuluqla məşğul olan fermer təsərrüfatlarının köçürülməsi prosesinə start veriləcək. Xaliq Qurbanlı, Fuad Quliyev, Rauf Məmmədov, ATV Xəbər. Bir qədər